İndi isə buraxılışımızı dünya gündəmindən seçilən xəbərlərlə davam etdiririk. İranda etiraz aksiyalarında iştirak edənlərə qarşı Mulla rejiminin həyata keçirdiyi zorakılıq bu dəfə Almaniyanın sərt reaksiyasına səbəb olub. Rəsmi Berlin öz vətəndaşlarına atəş açan hökumətə qarşı sanksiyaların sərt olacağını bildirib. Almanya kansleri Olaf Scholz İran'ın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyanın ölkəsiyle bağlı bəyanatına sərt reaksiya verib. Bu barədə kansler yayımladığı həftəlik video müraciətində bildirib. O, İrandakı etirazçılara və bu ölkədən gələn Almanya vətəndaşlarına dəstək olduqlarını deyib. Qeyd edək ki, bir müddət əvvəl Almanyanın Xarici İşlər Naziri Annalena Baerbock İran hökumətinə qarşı yeni sanksiyalar tətbiq edəcəyini açıqlayıb. İranın Xarici İşlər Naziri Hüseyin Əmir Abdullahyan isə buna cevap olarak Almanya İranla üz-üzə gəlməyi seçərsə onlara cevabımız sert olacak deyib. Tehran administrasiyasına yalnız bunu deyə bilərəm. Öz vətəndaşlarınıza atəş açırsınızsa, siz necə hökumətsiz? Biz küçələrdə, məhkəmə zallarında baş verənləri görürük. Azadlıq və ədalət uğrunda mübarizənin şahidi oluruq. Bunlar qəbul edilməzdir. Avropa İttifaqı artıq İrana qarşı bir neçə sanksiya paketi qəbul edib. Gələn həftə yeni sanksiyalar əlavə olunacaq. Biz sepaha və siyasi liderlərə təzyiqləri daha da artırmaq istəyirik. Bu zorakılıq da dalğasının yeganə məsuliyyəti İran hökumətinin üzərindədir. İranda keçirilən etiraz aksiyaları nəticəsində 326 nəfərin öldüyü bildirilir. CNN xəbər verir ki, bu sayın mütləq minimum olduğu deyilir. Ölən 326 nəfərdən 43-ü uşaq, 25-i qadındır.